Kanalımıza müraciət edən Vəliyeva Ayşən İnqilab qızı özünə məxsus torpaq sahəsinin ev alqı satqısı ilə məşğul olan Namiq adlı şəxs tərəfindən qanunsuz olaraq özəlləşdirildiyini bildirdi. Ayşən xanım iş üzrə Sabunçu rayon məhkəməsində qalib gəlsə də, Xumar Mərdanovanın sədrliyi ilə keçirilən məhkəmədə uduzduğunu qeyd etdi. Səbəbinin isə qarşı tərəfin hakimi Xumar Məmmədovaya külli miqdarda pul verməsi olduğunu söylədi. Beləcə xəstə uşağının müalicəsi üçün torpağı satmağını düşünən şikayətçi Ayşən xanımın son ümidini də məhz apellyasiya məhkəməsi əlindən aldı. Qanun müdafiəçiləri daha bir ədalətsiz qərar çıxardı. Daha bir qızcığazın haqqını yedi. Mən bu torpağım 2004-cü ildə aldığım, dadıcı papam aldığı bizə iki bacıya bələdiyyədən, 2004-cü ildə bələdiyyədən papam bizə 12 sot torpağı aldı. Həmən onu biz 2016-cı ilə kimi bütün ödənişlərin hamısını elədik. Pul ödənişin. 2016-da, bəli, bələdiyyə. 2016-cı ildə qonşudan zəng gəldi ki, sənin torpağını Namiq adında bir dənə dəlavuz makliyə zəbt edibdir. Gəldim mən Namiqin yanına, danışdım, dedi, hə, mənimdir, 5000 manat pulum çıxıb buna, uca mənimdir bu. Biz onu məhkəməyə verdik, məhkəməyə, Sabunçu məhkəməsinə. 3 il Sabunçu məhkəməsi getdi. Demək 2016-dan 2018-ci ilə kimi Sabunçu məhkəməsində ekspertiziya təyin olundu. Ekspertiziyada sual qoyuldu ki, bu bələdiyyə bu torpaq bələdiyyəyə aiddir, ilçiyə yoxsa dövlətə. Gəldi ekspertiziya, bələdiyyə sahəsi çıxdı bu, bələdiyyəyə aid oldu. Mən Sabunçu məhkəməsində uddum. Qarşı tərəf bizi verdi apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsi 2 ay çəkdi. Məhkəmənin hamısı 5 dəqiqəli. 3 dəfə məhkəmə oldu, 5 dəqiqə oldu hamısı. Həmən onda məhkəmədə məhkəmənin hakimi Xumar Mərdanova, daha düzü o əslən Balaxanlıdır. Balaxanlı olduğu üçün Namiqdən yaxşı, necə lazımdır, pul aldı. Mənim torpağımı satdı qarşı tərəfə. Ondan sonra biz verdik Ali Məhkəməyə. Ali Məhkəmədə hakimi, o da qətləməni, apellyasiya məhkəməsinin qətləməsini qüvvədə saxladı. Mən həmən vaxtdan, mən 3 dəfə getmişəm prezident aparatına bu xəstə uşağımla. 8 yaşında mənim xəstə uşağım var. Daha düz o torpağımı mən saxladım. Həkim demişdi ki, 5 yaşında uşağa əməliyyat lazımdır. Mən saxladım ki, uşağımı əməliyyat edəyəm. Dələduza gəldi, mənim uşağımın haqqını yedi. İnqilab kişi var idi, rəhmət edib derindi, onun idi. Sonra da qızı gəldi, indi qızı maraqlanır bu işlərinin. Qızının torpaq, qızını almışdı o vaxtda. Və sonradan da kimin buranı? Sonradan makler kimsə də gəldi, çıxdı, dedi ki, mən almışam, mənim de belə elə. Haqsız yeri alıb, xalqın yerini zəbt edib, neyinibsə də onlar eriblər. Qanuna qalanda sənətlə düzəldə bilərlər, kiminsə ola bilər. Ancaq faqiqəti gözümüzlə gördüyümüz o kişi burada olanda, bu torpağın yəsi olanda burada başqa adam yox idi. Ha, bunun satılı sonra kimlərə, sənət düzəldib kim, neyiniblər, əşi, ara qalıb satmamış, yollara qədər satıblar, eriblər. 2006-dan burada yaşayırıq. Bunun atası rəhmətli alıb bu torpağı, bu qızın özü gedib gəlib pastayanı burada. Bu uşağın haqqına çox naxaq girirlər. Biz qonşular hamımız bunun tərəfindəyik, bu uşağın haqqına girməsin. Haqq ədalətə çox inanırdım, məhkəmə olmamış. Elə bilirəm ki, həqiqətən də haqq ədalət var. Ancaq haqq ədalət bizdə bu dəqiqəm hal-hazırda məhkəmədə puldur. Mənim pulum uşağımdır. Pulum olmadığı üçün mən uduzdum. Onun üçün də İndi daha düzü mənim işim yenə məhkəmədədir, ali məhkəmədə yenə açılmış haqdadır. Mən elə bu sənətə baxılsa bilirlər ki, həqiqətən də hakim Xumar Mərdanova apellyasiya məhkəməsində pul alıb, mənim torpağımı satıb. Demək bunda 110 nömrəli sahədə, 110 nömrəli sahədə, 92-nin sənətidir, 92-nin sənəti 110 nömrədir. 110-adır. Demək, gedib notariusdan 110-a vərəsəni alıbdır həmən adam. 3 aydan sonra gedib 112-yə, notariusdan yenidən 112-yə şəhadətnamə alıbdır. Həmən elə onda baxanda bilinər ki, bu dələduzluqdur. Əslinə qalsa, məhkəmədə Namiqi dələduzluqla cəzalandırmalı idi. Ancaq dələduzluqla cəzalandırmaq əvəzinə yaxşı pul aldı. Mənim uşağımın sağalmaq şansı olan torpağını satdı. Bu nə qədər vicdanlıdır, mən onu deyə bilməzəm, onu mənim xalqım desin.